Mənim müraciətim Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevə və hörmətli Mehriban xanım Əliyevayadır. Cənab Prezident və hörmətli Mehriban xanım, biz ünvanlı sosial yardım üçün dəfələrlə müraciət eləmişik, bizə imtina gəlib. Axırıncı imtinada Cəlilabad rayon Dövlət Sosial Müdafiə Fondunun müdiri Cavid müəllim bizə bildirdi ki, yoldaşının adına torpaq sahəsi olduğuna görə sizə imtina verilir. Biz oradan buradan borc xərc elədik. Pul tapdı, getdi o notar yolu ilə bağışladı qardaşına. Tezəndən gəldi ki, sosial yardım üçün müraciət eləmək üçün. Bizə dedilər ki, güya təmsilçi ərizəsi dəyişilməlidir. 6 maddə onu ödədik, dəyişdirdik. İş problemi çıxdı, dedilər ki, güya yoldaşın işləməlidir. İş problemi də həll olundu. Müraciət elədik. Bu ayın 19, mart ayının 19-u bizə intina gəlib ki, güya torpaq sistemə düşməyib. Onunla da mən maraqlanmışam, 150 manat, 160 manat belə civarlarında dövlət üsumu var. Mənim də onu ödəməyə imkanım yoxdur. Özüm də ikinci qrup əlləm, mənim də ikinci qrup ruh xəstədir. Biz 50-yə görə cəmcümsə 60 manat, mağam alır 60 manatdan mən. 120 manatdan biz dolana yaparaq o dövlət üsumunu ödəyək. Ailədə də 4 nəfərik, anam, mən, yoldaşım, bir dənə də uşaq, uşaq da məktəblidir. İçməli məməlli başda imkanım çatmır ki, onu mən məktəbə yola salım. Biz hara müraciət eləmişik. Dəfələrlə Əmək Vaxanlı Sosial Müdafiə Nazirliyinin 142 çağrı mərkəzinə müraciət eləmişəm. İçməlim bildirirlər, deyildi, 15 gün ərzində şikayətə baxılacaq, heç baxılmır. Mən üzümü buradan tuturam Azərbaycan Respublikasının Əmək Vaxanlı Sosial Müdafiə Naziri Səlim Müslümova. Sənin vicdanın yoxdur, Səlim müəllim. Qeyrətin yoxdur, az bizim kimi əllərdən istifadə elə. Özvə villatik. Geç-tez bunlara görə cavab verəcəksiniz. Biz evin içində acından ölürük. Komissiya alıb gəlib bizim şəraitimizə baxa bilərlər. Qaldığımız yerdə qaz idarəsinin binasıdır. Qəzalı vəziyyətdədir. Səndən mən heç nə istəmirəm. Gəl bir saat biz qaldığımız şəraitdə görüm qala biləcəksən. Heç nə istəmirəm. Qalsın hə, mən o sosial yardımdan imtina eləyəcəm. İstəməyəcəm. Biz o qədər acınacaqlı şəraitdə yaşayırıq ki, o yardım bizim kimi ailələrə düşür. Sən geç tez buna görə cavab verəcəksən. Sənin gözlərin kordur. Sən sistemə vura bilərsən ki, bizim ailə durumumuz necədir. 120 manatdan başqa bizim gəlirimiz yoxdur. Qabaqdan seçkilər gəlir. Vətəndaşları niyə prezidentə qarşı qaldırırsın, cənab prezidentə qarşı? Biz dərdimizi kimə deyək? Sənin kimi qudurğan məmurlar, sənin Müslümov, bizim kimi əlilləri incidirlər. Kimə deyək biz dərdimizi? Mən buradan üzümü tuturam bir Azərbaycan vətəndaşı kimi. Bir əlil kimi, xahiş edirəm, hörmətli cənab prezident, Mehriban xanım, sizdən, göydə Allah, yerdə sizə umudum gəlir. Xahiş edirəm, sizdən bizim ailəmizə dəstək çıxın, səsimizə səs verin. Çox xahiş edirəm, bizi dinləyin. Bizim də bu məmurlardan, sənin kimi qudurğan məmurlardan bizim əlimizdə üzürüb. Azərbaycanda bir dənə nazirliklərin içində incidən vətəndaşları Əmək Vaxanlı Sosial Müdafiəsi Naziriyidir. Dəfələrlə mən ora müraciət edirəm, heç mən müraciətimə cavab almamışam. Hətta mən Səlim Müslümovun səliyəndə vətəndaşları qəbul eləyəndə, qəbulunda oldum, mənə bildirdi ki, sənin şikayətə baxılacaq. Baxılmadı, cəmcümsü 100 manat mənə maddi yardım yazdılar. O 100 manatdan da mən bir kisa un aldım, 2 kilo qənd. Beləsi keçdi, getdik. Biz bilmədik, mam gedib qışın günündə oturun məsciddə 2-3 manat yığır, biz qışı eləsi keçirdik. Xəstə ola ola. Azərbaycan inkişaf eləmiş ölkədir. Beləsi açana qədər biz yaşayacaq. Nədir Səlim Müslüm kimi nazirlər incidirlər bizi. O yardımı ya bir dəfəni kəsiriz, biz bilək ki, o yardım yoxdur. Ya da əməlli başlı veririz. Cənab prezident, sizdən tək umudum sizə gəlir. Mehriban xanım sizlərə. Cənab prezidentdən Mehriban xanıma umudum gəlir. Xahiş edirəm bizim səsimizə səs verin. Çox sağ olun məni dinlədiyiniz üçün. Telefon nömrəm 050 773 92 82.